Ermənistan Müdafiə Nazirliyi sərhətdəki toquşmalar zamanı məruz qaldığı itkilərini açıqlamağa başlayıb. Erməni mediasına istinadla xəbər verilir ki, Azərbaycan ordusuna qarşı xain, cəmi həyata keçirən məhv edilənlərdən biri müqavilə ilə xidmət keçən 1991-ci il təvəllüdlü Meyruşan Arturoviç Arutyunyandır. Baş nazirliyi yaralıların sayının dəqiqləşdirildiyini açıqlayıb. Daha 12 nəfərin əsir düşdüyünü bildirib. Vətəndaş müqaviləsinin deputatı Eduard Ağacanyan bildirir ki, Ermənistan 15 itki verib. Azərbaycan-Ermənistan sərhədində yaşananlardan sonra Yerevanda insanlar küçələrə axışır. Baş nazir Nikol Paşinyanın istifasını tələb edən etirasçılar Respublika meydanında toplaşıb. Hər asiya xeyli sayda polis qüvvələri cəlb olunub. Polislərlə etirazçılar arasında qarşıdurma yaranıb. Etirazçılar arasında saxlan vallar var.